Futbol zallı yığılma komandamız Avropa çempionatının seçmə mərhələsi çərçivəsində qrup oyunlarına hazırlıqlarını davam etdirir. Komandamız məşqləri Bakı İdman Sarayında keçirir. Bu dəfəki seçmə mərhələdə oyunlar ev-səfər prinsipləri əsasında keçiriləcək. Slovakiya, Yunanıstan və Moldova milliləri ilə bir qrupda mübarizə aparacaq yığmamız favorit hesab olunur. Qrup qalibləri 2022-ci ildə Niderlandda təşkil ediləcək qitə birinciliyinə vəsiqə qazanacaq. Yığma komandamızın baş məşqçisi Jose Aliseo da Silva ümumi vəziyyət və məş prosesi barədə məlumat verdi. Hazırlıq üçün vaxtımız olmadı. Buna görə də hər şeyi ideal saymaq olmaz. Qapalı zallar uzun müddət idi ki, bağlı idi. İndi bizə verilən vaxtdan maksimum istifadə etməyə çalışacağıq. Zədələrə gəlincə, Fineonun dizdən zədəsi var və oynamayacağı dəqiqdir. Isa Ataevin və Edunun da zədə ilə bağlı problemləri olsa da, düşünürəm ki, oyuna qədər hazır olacaqlar. Slovakiya ilə oyun təcrübələrinin olduğunu bildirən baş məşqçi qrupda əsas mübarizənin məhz bu iki kollektiv arasında gedəcəyini vurğuladı. Komandamızın əsas imalarından olan Rövşən Hüseynli də zamanın az olmasına baxmayaraq intensiv məşqlərin getdiyini bildirdi və komandanın ümumi durumunu yaxşı dəyərləndirdi. Taktika üzərində işləyirik. E, komanda belə deyək, əvvəlki tam formada deyil, amma e, o oyun gününə qədər bunu həll etməyə çalışacağıq, bizə verilən vaxtdan maksimum istifadə eləyəcəyik ki, oyun gününə qədər maksimum dərəcədə bacardığımız, bu günə olan bacardığımız qədər maksimum hazırlaşaq. Qeyd edək ki, yığığmamız qrup mərhələsi çərçivəsində ilk oyununu yanvarın 29-da Bakıda Slovakiya yığığmasına qarşı keçirəcək.